Salam, bugün sizlere IELTS imtihanı hakkında danışmak istedim. IELTS nedir, niye lazımdır, kimlere lazımdır? IELTS beynəlxalq ingilis dili imtihanıdır ve daha çok üniversitelerin qəbul için istifadə olunur. Üniversitelerin programları, tədris programları ingilisindənsə, siz IELTS veya IELTS kimi sertifikatlar elde etməlisiniz ki, üniversiteler sizə birbaşa bakalar ve tədrisinə icazə versin. Yani dünyada tabii ki bütün üniversiteler, bütün ülkeler bunu qəbul edir, Türkiye hariç. Ve aynı zamanda Adana Üniversitesi'nde de siz okumak istiyorsanız, hazırlık geçmek istemiyorsanız, siz IELTS sertifikatından ada için de bal vermelisiniz ki, sizi birbaşa bakalavr programına kabul etsinler ve hemen derslere birbaşa başlayasınız. Çünkü IELTS İngilizcenin resmi dünyada tanınmış akademik dil seviyesidir. Eğer bu, sizin bu sertifikatınız yoksa, üniversite sizden iki variant isteyebilir. Birinci variant, siz üniversitenin öz daxili imtihanını verirsiniz. Eğer bu mümkündürsə, məsələn, İngiltere kimi ölkələrdə bu çox zaman mümkün deyil. Veya üniversitenin öz daxili imtihanını vermək istəmirsinizsə və oradan da keçə bilmirsinizsə, yəni yetərli qədər akademik ingilis diliniz yoxdursa, siz üniversitenin hazırlıq proqramına yazırsınız və təbii ki, hər üniversitenin hazırlıq proqramı yoxdur, amma bir çox üniversitədə bu mümkündür. Siz eğer hazırlıq proqramına yazılırsınızsa, demək ki, siz bakalavra başlamadan önce həmin ölkənin, həmin üniversitenin hazırlıq proqramına bir yıl vaxt keçirməlisiniz, əlavə çoxlu maliyyəniz çıxmalıdır və bir vaxtdan sonra siz ya bakalavra 3 illik ya da 4 illik proqram əsasında oxuyacaqsınız. Yəni bu sizə tamamen böyük itkidir. Ona görə siz IELTS proqramınızı və akademik ingilis dili proqramınızı önceden planlaşdırın. Siz məktəbi, orta məktəbi və ya Azərbaycanda magistrə gedirsiniz, Azərbaycanda bakalavr diplomu bitirirsinizsə, bakalavr diplomu bitirənə kimi sizin IELTS sertifikatınız hazır olsun və siz üniversitədə birbaşa dərəcəni oxumağa gedin. IELTS hansı ölkələrdə keçərlidir və nə qədər bal lazımdır? IELTS demək olar ki, bütün dünyada keçərlidir. İngiltərə imtihanıdır, Cambridge tərəfindən idarə olunur və Azərbaycanda British Council və IDP tərəfindən imtihanlar keçirilir və dünya bütün yerlərində də bu şəkildə keçirilir. Əgər siz Avropa, Amerika, Asiya, bütün yəni Türkiyədən başqa bütün ölkələrdə oxumaq istəyirsinizsə, siz sadəcə IELTS sertifikatı dil baxımından kifayət edəcək. Təbii ki, hər universitet ayrı nəsə istəyə bilər və s. Amma yəni, IELTS sertifikatı sizin ingilis dil probleminizi həll edir. Siz hər hansı bir ingilis dil problemi yaşamayacaqsınız universitetdə. Amma Türkiyə illər öncə IELTS proqramını ölkədə keçərliyini qadağan edib. Yəni, Türkiyə universitetləri qanunən heç bir şəkildə sizdən IELTS proqramını, sizin əgər IELTS proqramınız varsa, sizin ingilisinizi ləğv edə bilməz. Türkiyədə siz çox zaman bunun əvəzinə ya daxili imtihan verməlisiniz, ya da daxili imtihan vermək istəmirsinizsə, yəni hazırlığa düşmə ihtimalının olmasını istəmirsinizsə, siz IELTS sertifikatı əvəzinə TOEFL sertifikatı götürməlisiniz. Çünki TOEFL sertifikatı Türkiyə daxil dünyanın hər yerində keçərlidir. IELTS də eyni ilə sadəcə Türkiyədə keçərlidir. Çünki Türkiyədə hələ də IELTS imtihanının qadağası aradan qaldırılmayıb. Bəlkə gələcəkdə bu qaldırıla bilər, amma hazırda 2021-ci ildə hələ də Türkiyə bu qadağanı qüvvədə saxlayıb. Sizə IELTS üçün nə qədər bal lazımdır? IELTS maksimum 9 ballı şikala üzərindəndir və universitetlər çox zaman qəbul üçün sizə 6.5 bal minimum keçərliyini qoyurlar. Yəni, akademik universitetlərin çox sizdən 6.5 bal istəyəcək. Təbii ki, Oxford kimi, Cambridge kimi universitet sizdən daha çox 8 bal kimi bal istəyə bilərlər və ya bəzi universitetlər tamamən daha aşağı 6.0 balla istəyə bilirlər. Yəni, bu tamamən universitet dəyişən bir prosesdir. Amma sizin yəni, 6.5 balınız varsa, çox zaman bir çox universitetlə keçərliyiniz olacaqdır. Və IELTS üçün necə hazırlaşmaq lazımdır, nə qədər müddət lazımdır və siz nə qədər müddətə IELTS 0.65 balını əldə etmək şansınız ola bilər. Bu çox önəmli məsələdir, çünki IELTS-ə başlamaq da Azərbaycanda IELTS-ə başlama səviyyəsi məsələsində böyük problemlər var. Bəzi kurslar bundan sui-istifadə edirlər. Yəni IELTS-ə başlamaq üçün tələsməyin. IELTS-ə başlamaq üçün birinci sizin ingilis diliniz yüksək olmalıdır. Çünki siz General English-dən, yəni ümumi ingilis dilindən siz yüksək bal əldə edə bilmirsinizsə, sizin IELTS imtihanına başlamanızın heç bir mənası yoxdur. Çünki IELTS imtihanına hazırlıq tamamən akademik ingilis dilidir. Sizin əgər normal ingilisiniz yaxşı səviyyədə olmazsa,
akademi ingilizcesi size herden artık çok ağır gelecek. Siz yani IELTS'ı belki de 2 hafta ya 3 ay arzında bitirebileceksinizsə, size yani aşağıdan başlamak IELTS'ı belki de 6 ay, 8 ay, belki de 1 ile bitirebilmeyeceksiniz ve hevesten düşeceksiniz, matva düşecek, IELTS imtihanı heç ve yığabilmeyeceğinizi özünü inandırırsınız. Yani bu tamamen yanlış yönlemdir. Önce birinci, İngiliz seviyeniz kalkmalıdır, İngiliz seviyeniz səlis şekilde olmalıdır. Ondan sonra siz akademik bölümə keçməlisiniz. Siz ingilisiniz, səlis şəkildə olmadan akademik bölümə tez atlamaq istəyirsinizsə, bu sizə faydadan çox zərər verir. Yəni siz IELTS əslində normalda çox savadlı tələbə ingilisi çox yaxşıdırsa, IELTS onun üçün 2 həftənin işidir. Amma bəzi tələbələr təbii ki, ingilisi tam yetərli qədər formalaşmayıbsə, 3 ay kimi IELTS-ı tamamlayırlar. Amma siz orta və aşağı səviyyə ingilisliyi ilə birbaşa IELTS-ə başlayanda siz 8 ay, 9 ay IELTS'la məşğul olursunuz. Yəni bu heç bir şəkildə effektiv deyil, bu heç bir şəkildə sizə fayda sağlamır, heç bir şəkildə sizə yaxşı bal verməyəcək. Siz ona görə həm maliyyə itirəcəksiniz, həm zaman itirəcəksiniz, həm həvəsdən düşəcəksiniz. Bunun olmaması üçün ilk növbədə IELTS'a düzgün səviyyədən başlamaq lazımdır. Bu da səlis ingilisli səviyyəsidir 4 formada, yəni yazı, danışma, dinləmə və oxuma. Bu hissələrin hər hansı biri sizə zəifsə, təbii ki, sizin IELTS-dan yaxşı bal alma vaxtınız da uzanacaq. Ona görə siz IELTS-dan öncə ingilisinə düzgün hazırlaşmalısınız. Yəni bu çox önəmlidir və IELTS 6-5 bal almaq çox-çox asandır. Bugün siz SELT-in Instagram səhifələrində görürsünüz, artıq biz IELTS 6-5 deyil, tələbələrin çoxu 7-8 bal alırlar. Yəni IELTS artıq müəyyən ingilis səviyyəsi düzgün olduqdan sonra yəni bal almaq çox rahatdır, çox əziyyət vermir sizə, çox vaxtınız da almır. Amma bu sertifikat sizə universitet üçün çox zaman keçərlidir və işinizə çox yarayacaq. Ümid edirəm bu sizə kömək olacaq. Yenə IELTS-dan bağlı hər hansı bir sualınız varsa şərhlərdə yaza bilərsiniz, sual soruşa bilərsiniz və ya fikirlərinizi ofislərimizdən bölüşə bilərsiniz. Bu qədər, çox sağ olun.